La ilahe illallah Muhammedun Resulullah Aliyyun Veliyyullah Ali Veliyyullah. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Muhammedin ve alihi ve alihim. Ve lanetullah ala a'daihim ecmain. Min el-an ila liqai yevmiddin. Nehmeduhu ve nesta'inuh. Rabbi şrah li sadri ve yassir li emri. وَاحْلُلْ عُقْدَةً مِنْ لِسَانِي يَفْقَهُ قَوْلِي. صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَظِيمُ. Allah Teala ibadet taatimizi kabul eylesin inşallah. Amin. Allah Teala bizi hakiki namaz kılanlardan karar versin inşallah. Amin. Allah Teala bizi hakiki Hüseyinçilerden karar versin inşallah. Amin. Allah Teala bizi hakiki azadarilerden karar versin inşallah. Amin. Muhammed Ali Muhammed hatırına dünya ve ahirette bizi İmam Hüseyin Aleyhisselam'ın ziyaretinden ve şifaetinden bir nasip eylemesin. Allah bir abruyu Muhammed ve bir ihtiram-ı Zehra neslimizden, bədi neslimizden Ehl-i Beyt'e düşmən karar vermesin inşallah. Ehl-i Beyt'in düşmənlərin tezliyicə məhv-i nabud eləsin inşallah. Dünyamızın, ahirətimizin tamam çətin anlarında Ehl-i Beyti başımızın üstündə hazır eləsin inşallah. Ya, Allah Muhammed Ali Muhammedə xatir dünyada və ahirətdə abrımızı Ehl-i Beytə xatir qorusun inşallah. Ya, Allah tamamen müşkürləri olanların müşkürlərin həll eləsin. İltiması dua eləyənlərin duaların qəbul eləsin. Xüsusən iltimas eləyiblər, Allah Teala onların da duasını qəbul eləsin inşallah. Xüsusən xəstələr iltimas eləyiblər adınan. Allah Muhammed Ali Muhammed xatirinə tamam xəstələrimizə o iltiması dua eləyən xəstəyə də şəfayı acil inayət eləsin. Allah Teala Muhammed Ali Muhammed xatirinə dünyanın hər yerində İmam Hüseyin Aleyhisselam'ı əza saxlayırlar. Ağaya xatir qəbul eləsin inşallah. Xüsusən qərib yerlərdə, küffarın arasında, başqa dinlərin arasında çətinliklə, əziyyətlə din qoruyurlar, ibadət eləyirlər, itaət eləyirlər. İmam Hüseyin Aleyhisselam'ı əzadarlıq keçirdirlər. Allah Muhammed Ali Muhammed'e xatir onların da o məclislərin qəbul eləsin inşallah. Özlərin İmam Hüseyin Aleyhisselam'a layiqli şiə qərar versin inşallah. Allah Teala onların maddi, mənəvi, tamamen müşkillərin həll eləsin inşallah. Muhammed Ali Muhammed'e xatir tamam möminlər, xüsusən bu cəmdə eləşənlər, halaldan bolluca ruzu qismət eləsin inşallah. Bərəkətli uzun ömrə ta eləsin inşallah. Ya, öz ibadət və itaətində olan ömrə ta eləsin inşallah. Ya, Allah Muhammed Ali Muhammed xatirinə bizi özündən möminlərdən başqa heç kimə möhtac eləməsin inşallah. Ya, bizə rəhm eləməyənləri bizə müsəllət eləməsin. Allah tamamən din yolunda, İslam yolunda, İmam Hüseyin Aleyhisselamın yolunda, əqidə yolunda, çətinlikdə, zindanlarda, əsarətdə olan qardaşlar var. Onlara tezliyicə nicat versin inşallah. Allah onların düşmənlərin, rəqiblərin rüsva eləsin inşallah. Allah'a an verir Kərbəlada ağlar gözlərə və Kərbəladan ötürü ağlayan gözlərə o qardaşların, ailələrin tezliyicə sevindirsin inşallah. Muhammed Ali Muhammedə xatir ağamız İmam Zamanın əzadarlığında elədiyi duaları, istədiyi istəkləri bizim barəmizdə də qəbul eləsin inşallah. Qəlb-i nazəninin bizdən razı, xoşnud eləsin inşallah.
Ağanın zuhuruna qədər bu fəsadın içərisində bizi nicat tapanlardan qərar versin inşallah. Ağanın zuhurunu dərk eləməyi bizlərə də qismət eləsin inşallah. Muhammed Ali Muhammed xatirinə bizi onu tanıyıb, onun rikabında şəhid olanlardan qərar versin inşallah. Allah kimin ürəyində nə mətləbi var, nə istəyi var, nə arzusu var. Və o dualar ki var, bizim qabiliyyətimiz çatmadı onları deməyə, yadımızdan çıxdı, ya ümumiyyətlə o barədə fikirləşmirik. Və xüsusən o şeylər ki, Allah-u Teala bizə məsləhət bilir və məsləhət görür, Muhammed Ali Muhammed xatirinə hamısını bizim barəmizdə qəbul eləsin inşallah. Siz biraz da qabağa gəlsiniz inşallah, mən bir dənə də sizin ölənlərinizin ruhuna, özünüzün də İmam Hüseyin əleyhissalama layiqli şiyə olmağıza bir salavat dedirdərəm inşallah. Ondan söhbətimizi başlarıq, salavat zikr eləyək. Allahümme salli ala Muhammed wa ali Muhammed. Bu müqəddəs gecədə, müqəddəs axşamda, şəhadət gecəsində ki, bilirsiniz bəzi rivayətlərimizdə ki, əhya gecələri ilin neçə gecəsinə aid olub, bir gecəsi də əhya gecənin aşura gecəsidir ki, rivayətlərdə var ki, aşura gecəsi də əhya gecələrindən biridir ya əhya gecəsidir, bu cür rivayət varımızdır. Hər halda aşura gecəsi, bu gecə müqəddəs və əziz bir dənə gecədir ki, ibadət və itaətlərin qəbul olan gecəsidir. Ən azı ağamız İmam Hüseyin əleyhissalam Ömər Səhət kimi bir məluna, Şimri kimi bir məluna xahiş elədi, iltimas elədi ki, bu gecə müharibəni saxlasınlar, ta biz axırıncı gecəmizi də Allah Teala ilə razı niyaz eləyək və ibadət itaət eləyək və təqərrüb eləyək. Biz hamımız bilirik ki, İmam Hüseyin əleyhissalam hansı məqama, hansı mənzələtə malik idi. Az da olsa bu barədə bilirik. Biz bilirik ki, bunu dəfələrlə demişik ki, İmam Hüseyin əleyhissalamın qundağı getdi göyə və mələklər onu ziyarət elədi. Bunu hamımız bilirsiniz. Bir dəstə mələk, yəni Cənab-ı Cəbrəil 1000 dənə mələklə Peyğəmbərə göz aydınlığına gəldi. İmam Hüseyin əleyhissalam dünyaya gələndə göydəki mələklər ağız açdılar, söz saldılar, Allah-u Teala'ya xahiş elədilər. Bizim dildə desək, biraz səslərin qaldırdılar ki, Allah biz də istəyirik o insanı, o məxluqu, sənin o bəndəyi ziyarət eləyək və bizə də icazə versin. Nazil olaq yer üzünə tağını ziyarət edək. Bunun nəticəsində bizdə çoxlu rivayətlər varımızdır ki, biz də onu qəbul edirik. İmam Hüseyin əleyhissalamın qundağını Allah Teala apartdırdı göyə, ta bütün mələkə və əslən bəzi hədislərdə yazır göy əhli, tək mələk yazmır. Göy əhli də hamısı İmam Hüseyin əleyhissalamı ziyarət elədi. Biz bunu bilirik. Ondan da sonra İmam Hüseyin əleyhissalamın fəzilətləri barəsində biz ki, az danışmış bu neçə gündə. Siz bilirsiniz ki, biz bu 10 gündə ancaq ümumi imamət barəsində danışmışıq. Və 365 dənəyə qədər Quranda Əhl-i Beyt barəsində ayə var. Biz heç onun ikisinin üçününü demişiksə də misal ünvanında danışmışıq. Əli əleyhissalamın da fəzilətindən bir gün orta cübə namazında, yəni gün orta namazında bir miqdar bir də arada söz gəlib yeri düşəndə fəzilətlərdən danışmışıq. Danışığımız hamısı neçə gün ancaq imamət barəsində idi. Ümumi imamət barəsində elə bu gün də yenə o gündən danışacaq. Amma istəyirəm bu gecənin fəzilətindən bir neçə kəlmə deyəm ki, İmam Hüseyin əleyhissalam ağlayanda həmişə Həzrəti Peyğəmbər narahat olardı. Deyərdi, o uşağın ağlamağı məni incidir, qoyma onu uşağın eləməyə, ağlamağa. Və hətta xanım Zəhranı bəzi hallarda İmam Hüseyin əleyhissalam dünyaya gəlməmiş Həzrət və başqaları qəmli görəndə səbəbin bətnində olan uşağı söylərdi ki, bu uşaq barəsində fikirləşəndə, ya hətta bəzi rivayət deyir ki, xanım
Fatıma salamullah aleyha danışardı ondan ki dayında bizim için məqbuldur, kim için de məqbul olmasa ha, o danışıqdan gəmgin olardı, narahat olardı bəzi məsələlərdən və Hazreti Peygamber dediğimiz kimi o cür idi və Hazreti Peygamber həmişə mənbərdə oturanda dizinin üstündə İmam Həsənlə İmam Hüseyni oturardı. Yadınızda olsa mən bir neçə ay bundan qabaq cümələrdə idi ya əhya gecələrində idi bir söhbət elədim sizə bir dəstəni ki 100% bilirəm onların üçün danışmışam bu sözü. Hazreti Peygamber bir dəfə mənbərdə oturmuşdu danışırdı. İmam Hüseyn aleyhisselam da uşaq idi. Gəldi məscidə girəndə yıxıldı. Yıxıldı İmam Hazreti Peygamber mənbərdən düşdü, qaça-qaça getdi İmam Hüseyn aleyhisselamı götürdü qucağına. Ondan sonra üzünün, əlinin tozun sildi, ovundurdu onu, gətirdi, oturdu qucağında və başladı mənbərinin ardın danışmağa, söhbətinin ardın danışmağa ki, o moizə elədi ki, vaxta. Bu hadisənin səhərisi ya birisi günü bir dənə ya Yahudi idi, ya Məsih idi, küçədə Həzrəti Peyğəmbərlə üzləşdi. Dedi ki, ey Allahın Peyğəmbəri, Həzrəti Peyğəmbərin Peyğəmbərliyini qəbul eləməmişdi, yəni özü üçün, amma ümumi nübüvvətin qəbul eləmişdi ki, yəni Məsihi Yahudilərin bəzilərinin nəzərində o bizim Peyğəmbərdir, Həzrəti Musa İsa da onların Peyğəmbəridir də bölüblər belə bu cürə. Ki, dedi ki, ey Allahın Peyğəmbəri, mən bir şey eşitmişəm, inanmağım da gəlmir, amma onu sənin özündən soruşum, görüm düzdür ya düz döyür, dedi buyur, dedi mən eşitdim ki, sən dünənləri mənbərdə, Allahın mənbərində, Allahın sözlərin cəmaata çatdıranda, əmri bir məruf eləyəndə, ondan sonra təklif və əncamı vəzifə eləyən zamanda nəvvə görə mənbəri para qoymuşsan, gəlmişsən qaça-qaça, onu götürmüşsən, sonra qayıtmışsan dala, onu mən eşitdim, sənə nisbət verirlər, narahat oldum. Bu, səndən baş verən bir iş deyil. Həzrət Peyğəmbər dedi, düz eşitmişsən və o işi elə mən də görmüşəm, narahatçılığa da səbəb yoxdur. Ki, sonra başladı İmam Hüseyn əleyhissalamın fəzilətlərindən danışdı, amma bu kişi dedi ki, bu işi nə Həzrəti İsa görməyib, nə Həzrəti Musa görməyib. Ki, Həzrəti İsa heç Həzrəti Musanın ki, övladı var idi. Həzrəti Peyğəmbər ona müxtəlif cavablar verdi, hamısı öz yerində bəhsim o deyil. Mən yadınızda olsa bir dənə söz dedim ki, məsələn, orada Həzrəti Peyğəmbərin yanında mən olsaydım, Həzrəti Peyğəmbər birdən mənə icazə versəydi, desəydi ki, sən bu kişinin cavabını veracı, mən deyərdim ki, sən yazıqda günah yoxdur ki, Molla Hüseyn demişsən rəhmətli. Sənin Həzrəti Musun və Həzrəti İson Hüseyni yox idi. Onun Hüseyni yox idi, ta gələ, qaça-qaça onun eyniyə, qapının ağzından qucağına götürə atara. Bu elə bir adamdır, elə bir uşaqdır ki, bunun mələklər qundağına aparıb göydə təbərrüş eləyib. Mələklər gəlib özlərin sürtüblər buna istişfa eləyiblər, təbərrüş eləyiblər. Bax, bu İmam Hüseyn əleyhissalamın barəsində nə dünyalar qədər fəzilət və nəhayət İmam Hüseyn əleyhissalam 57 il gecəsi gündüzü ibadət itaətlə məşğul olur. Allah yolunda cihadla məşğul olur. Ondan sonra bütün bu məsələlərdən sonra görürsüz Həzrəti Peyğəmbər, Həzrəti Hüseyn əleyhissalam ibadət itaətə o qədər əhəmiyyət verir ki, bir gecəni də fürsət bilir. Bunu istəyirdim müqəddimə ünvanında deyəm. O sünni vaxtının əsr namazının vaxtıdır. Müqəddimə ünvanında deyəm, özdə danışığında deyir ki, Allahümme innəkə tə'ləmu ənni uhubbus səlatə. Allah, sən bilirsən ki, mən həqiqətən namazı sevirəm. Baxın, İmam Hüseyn əleyhissalam özü namazın öyünləri oxuduğumuz hədisə görə açarı ola ola, orucun açarı ola ola, hətta tohidin açarı ola ola belə, yenə namazı nə idi? Sevirdi və deyirdi, Allah sən bilirsən ki, mənim namaza məhəbbətim var, bu gecəni də fürsat aldı, o cürə
ibadət eləməyə ki, dünənlərdə ərz elədim ki, bu gecə Kərbəlada elə bil ki, arı yuvaları qurulmuşdu xeymələrdən, o zümzümələrin səsi elə gəlirdi, kənardan baxan elə hiss eləyirdi ki, bura arı gəlib qonub. O cürə ibadət itaətlə hərə bir tərəfdə məşğul idilər, Allahları ilə öz aralarında razı niyaz edirdilər və Allah Teala bizə qismət eləsin o Kərbəlada olunan ibadət itaətlərin ki, ləzzətin o şühəda sabahki şəhidlər dərk eləmişdi və o cürə ibadət itaət eləyirdi. Demirəm İmam Hüseyn əleyhissalam kimi, demirəm Əbəlfəz əleyhissalam kimi, demirəm Əli Əkbər əleyhissalam kimi. Heç olmasa o qara zənci qədər, heç olmasa o Həbib ibn-i Məzahir qədər və onun kimi insanlar qədər nədir? Biz neyə biləydik? O ibadət və itaətin də ləzzətin dada biləydik. Kaş olaydı ki, biz insanlar, biz şiələr, biz müəminlər, biz Hüseyn əzadarları gəlib hürr məqamına çatan halda, hürr məqamına vəzifə və dünya cəhətindən çatan halda özümüzü sındıra biləydik, qollarımızı bağlayıb, boynumuzdan əyəqqablarımızı asıb, öz cilovumuzu qulumuzun əlinə verib, ağamız Hüseynin qapısına tövbədən ötürü. O gətirə biləydik və gələ biləydik. Kaş elə olaydıq ki, biz də özümüzü sındıra biləydik günahlarımızın qabağında, biz də özümüzü sındıra biləydik İmam Hüseyin əleyhissalamın qabağında, biz də o iddialarımızdan keçmiş olaydıq, biz də şəxsi fikir və düşüncələrimizi İmam Hüseyin əleyhissalamın əshabı kimi neyə biləydik? O dinin demək olar ki, mənafeyinə və dinin istəyinə, Allahın qanununa, Allahın istəyinə uyğun hamısının üstünə əyək qoyub, qədəm qoyub dinimizi müqəddəm edə biləydik. Kərbəla məktəbi budur. Kərbəla məktəbi qanın qılınca qalib gələn məktəbi deyəndə imanın şeytana, ruhun nəfsə qalib gələn bir məktəb idi. Orada Kərbəlanın başqa inqilablardan fərqi, başqa qiyamlardan fərqi, başqa işlərdən fərqi bunda idi ki, Kərbəlada tək qılınc və igidlər döyüşmürdülər. Kərbəlada mənəviyyat döyüşü gedirdi. Kərbəlada mələkut döyüşü gedirdi. Kərbəlada əqidə döyüşü gedirdi. Ona görə məsələn, 13 yaşında uşaqdan soruşanda ki, şəhadəti necə dərk edirsən, deyirdi ki, əhla minəl əsəl. 13 yaşında bir dənə bizim burada uşağımızı gətirin, çıxardın ortalığa, ondan sonra ondan balın dadın soruşun, bəlkə də heç balın şirin olmağını bilməyəcək. Amma çünki İmam Hüseyn əleyhissalamın məktəbində böyümüşdü, İmam Hüseyn ondan soruşanda, oğul, şəhadəti necə dərk edirsən, deyirdi, əhla minəl əsəl. Baldan da şirin. Bizim millətin içərisində, müsəlmanların içərisində bir gün o cürə yeni yetmələr olsa, məktəblərdə qadağa qoyub dinin qabağını almasalar, onlara Cənab-ı Qasım, axı Cənab-ı Qasım neyniyəndi bu millətə? Cənab-ı Qasım neyniyəndi bu yeryüzündə olan hakimiyyətlərə? Cənab-ı Qasımın kimə ziyanı dəymişdi axı? Cənab-ı Qasımın vücudu bütün dünyanın məxluqatının hamısına xeyirdən başqa heç şey gətirməyib. Bayaq dedim, o ingilis deyir, İmam Hüseyni tanıyan adam, özü də müsəlman deyir. Deyir, Hüseyni ibn Əlini tanıyıb, Kərbəlanı eşidib, ürəyi yanmayan adamın ürəyi insan ürəyidir. Cənab-ı Qasımı öyrənmək niyə problem olub? Cənab-ı Qasımı öyrənmək niyə kiməsə ağır gəlir? Din niyə görə kiməsə ağır gəlir? Niyə dinin təbliğinin qarşısını alırlar? Niyə dinin inkişafına mani olurlar? Axı din kimin evin yıxıb? Kimin vəzifəsini əlindən alıb? Kimin çörəyinə bais olub? Kimin balasını öldürüb? Əksinə, din həmişə millətlərə, insanlara şərafət gətirib, rəşadət gətirib, şücaət gətirib, igidlik gətirib. İndi gəlib oxuyacaq. O ölkələrin, o torpaqların sərhədləri daim qorunub ki, onların güclü dinləri olub. Onların güclü dinləri olub. Və nəticədə də güclü imanlı əsgərləri olub.
İmanlı əsgərlər olub. Ona görə də sərhədləri həmişə möhkəm qorulub. Həmişə də düşmən təcavüzünə məruz qalmayıb. Əksinə, düşmən ixtiyarı olmayıb, imkanı olmayıb. Ondan sonra necə təmənna eləməyib belə onun sərhədlərinə baxmağa. Din bunu öyrədib insanlara. Baxın görün Kərbəlada 13 yaşından tutdu, getdi, ta 80 yaşına qədər əsgər var idi, nizami var idi. Görün birinin onların arxadan onlara birinə ox dəydi, arxa kürəklərindən bir dənə yara aldılar. Hamısı ürəklərinin başından, alınlarından, gözlərindən oxlandılar. Niyə? Çünki İslam məktəbində yetişmişdilər. İslam tərbiyəsi görmüşdülər. Əli əleyhissalamın tərbiyəsini görmüşdülər. İmam Hüseynin tərbiyəsini görmüşdülər. Ona görə də hamısı üzbəüz düşmənlə vuruşurdu. Dəfələrlə demişik, kaş bizim xanımlarımız o oğlunun başını kəsdilər, atdılar ha xanımın üstünə. Qaytardı, apardı, atdı onların ayağının altına, dedi ki, biz verdiyimiz qurbanın heç başını da istəmərik. Hətta bəzi rivayətlərdə var, vırdı onun başına, hələ onu da cəhənnəmə vasil elədi. Kaş bizim hicablı xanımlarımız, ümumiyyətlə dindar xanımlarımız, İmam Hüseyn əzasına gələn xanımlarımız o xanım kimi İmam Hüseynə və dinə bağlı olaydılar. Və övladları ilə dini müqayisə eləyəndə, hətta övladlarının cəsədin belə, dinin müqabilində cəsədindən belə imtina eləyidilər. Görsən, deyir ki, şəhid oldu filan kəs. Biri itkin düşdü. O da şəhid olub, bu da şəhid olub. Amma onunki cənazəsi gəlib, o biraz rahatdır. Onunki cənazəsi gəlməyib, o narahatdır. Hətta biri-biri ilə danışanda, ya cəmaat ümumiyyətlə danışanda, deyir, flancasının dərdi azdır. Yenə o gəldi, övladının cənazəsini gördü. Bu, heç cənazəsini də görmədi. İmam Hüseyin məktəbində belə qurban vermək yoxdur. İmam Hüseyin məktəbində qurbanı verdin, elə istər cənazəsi gəlsin, istər cənazəsi gəlməsin. Qurbanı sən kəsirsən də, elə deyir, qurbanı biz adi, qoyun qurban kəsəndə ən fəzilətlisi nədir? Verəsən hamısın özüvə bir şey qalmaya. Belə də İmam Hüseyin yolunda, Allah yolunda da qurban verəndə elə verdim, heç nəyini də istəmirəm. Bax, o xanım kimi kaş bizim xanımlarımız əqidiyə malik olaydı və ağalarımız, cavanlarımız, əsgərlərimiz, o İmam Rıza əleyhissalam ki, buyurur ki, millətin millət ki, yaşamağından ötəri 4 dənə şey lazımdır. Adil rəhbər, həda və hudiyə, adil rəhbər olsun, özü hidayətlənmiş olsun və cəmatı da hidayət eləsin. Bir Allah əxlaqı ilə əxlaqlanmış məmurlar olsun ki, Allahın bəndələri ilə neynəsin, əxlaq ilə rəftar eləsin. Mümbit torpaq da var, biri də içməli sudur, bunlar yerindədir, hələ işimiz yoxdur. Amma biz bəzi rivayətlərdə rastlaşanda görürük ki, o hədisdəki mümbit torpaq və içməli suyu da imama neynəyiblər, təfsir eləyiblər və təhvil eləyiblər, deyiblər, o İmam Rıza deyən ki, mümbit torpaq və içməli su, ondan da məqsəd nədir? Elə imamdır. Bizim Mülk surəsinin axırıncı ayəsi, görüm yadıma düşsü onu deyərəm və Hacı Rahib də getdi. Yox, yox, axırıncı ayəsində deyir, in qavlə maikumdir. Yəni, birdən sizin şirin suyu batsa, fəmən yətikum bi main. Sizə təzə şirin suyu kim gətirəcək? Ayə yadımda deyir, kəş Quran burada olaydı, oxuydum onu. Mülk surəsinin axırıncı ayəsi. Sizin suyuz, oradadır. Qoy, mən oxuyum da, sən oxuyun da. Bəli, getdi, itirdim. Mən WhatsApp görmüşəm. Bəli. Sizin deyir, əgər suyuz, axırıncı, qul, ərəəytum in əsbəhə maukum qovra. Necə baxırsınız siz? Əgər sizin suyuz, bu şirin suyuz var, ay içirsiniz. O batdı, çəkildi, getdi. Fəmən yətikum bi main məyin. Allah cəddə rəhmət eləsin, seyid. Sizə içməli suyu kim gətirəcək? Nə qədər müfəssirlərimiz deyir ki, bu ayə imam zamana aiddir?
İmam zamana aiddir ki, sizin imamınızı aparsam, gizdende saxlasam, sizə başçılığı kim eləyəcək və onu kim qaytarıb gətirə biləcək? Kim gətirib onu oturda biləcək? Və sizə kim başçılıq eləyəcək? Bax, bu ayə və bunun kimi surələr və ayələr, sözlər, baxın, bunlar hamısı bizə verilmiş bir dənə neymətdir. Biz gərək onun qədrini bilək. Biz gərək həmin o içməli sudan da məqsəd dedi, İmam Rıza deyən içməli su nədir? Elə imamdır. Mümbit torpaq, o da imamdır. Ondan sonra ki, adil rəhbər, o da imamdır. Allah əxlaqı ilə əxlaqlanmış məmurlar da, o da imamın əsgərləridir. O da Kərbəla əsgərləridir. O da ümumiyyətlə imamın əsgərləridir. Görürsünüz, Kərbəlada həm hidayət olmuş və hidayət eləyən sabah mina xütbəsini oxuyanda orada görəcəksiniz nələr var. Hidayət olmuş və hidayət eləyən rəhbər özü Allah tərəfindən həm hidayət olmuşdu, həm də hidayət eləyirdi və ətrafında da olan əsgərlərin hamısı Allah əxlaqı ilə neyləmişdi? Əxlaqlanmışdı. Ona da görə inqilabı və hökuməti bu günə qədər yaşayır. Bütün dünya hökumətləri kiçik məmurlardan tutdu, bir dənə məktəb direktorundan tutdu, bir dənə kolxoz sədrindən tutdu, bir dənə rayon başçısından tutdu, getdi BMT-nin baş şatibinə qədər hamısı İslamla, dinlə, şəriətlə, şiəçiliklə, İmam Hüseynlə belə üzdə də olmasa dalda da ziddiyyət eləyirlər tam şəkildə. Amma görürsünüz İmam Hüseyn əleyhissalam necə hökumət qurub, necə payələr düzəldib, necə özürlər düzəldib, hələ də neynir, yaşayır və özdə məktəbinə gələn, əzasına gələn, başına gələn, başına yığışanların hamısı könüllü şəkildə, hansı siz rəhbərin iclasında görübsüz insanlar bu cürə sizin kimi tək ayağı üstündə oturub, bir-birinə söykənib oturub, özdə könüllü şəkildə gəlib. Dünyanın tarixində bu sübut olub, böyük dünya başçıları bir yerə çıxanda yığırlar avtobusa, buradan adamı aparırlar orada, o danışır onlara, sonra yığıb gətirirlər, bu biri tərəfdə danışır bunlara. Dünyanın sistemində bu tətbiq olunub, bunu təzə söz deyir, bunu hamı bilir. Amma görürsünüz İmam Hüseyn əleyhissalamda necədir? Hər il bu cürə, hər il yeni surətlər, hər il yeni adamlar, hər il yeni hidayət olanlar, hidayət olurlar, özləri də təzədən hidayət olunurlar. Görürsən ki, bir dənə cavandır, zəng eləyib, 5 dənə, 10 dənə cavan ətrafında bu özü də namaz qılır. Nə molla döyür, nə Quran oxuya bilir, nə risa. Amma hidayət olub bunlardan 5 gün qabaq, 5 dənə məsələ artıq bilir. Yəni, ən azı onlar deyirlər ki, sən də bizdən qabaq gəlmişsən, sən zəng elə bu məsələni sorur. Görürsən, 5 nəfər başına adam yığıb. İmam Hüseyn əleyhissalam dedi ki, and olsun Allaha, ey mənim səhabələrim, Kərbəlada dedi, bunu eşitmişsiniz, ey mənim səhabələrim, sizin kimi səhabə və köməkçi heç vaxt heç kimin başında və ətrafında olmayıb, nə döyüş meydanında, nə başqa vaxtda, hətta cəddin Peyğəmbər və atam Əli və qardaşım Həsənində. 20 min nəfər birdən neçə dəfə öyündən bəri demişəm, Əli əleyhissalamın qoşunundan 20 min nəfər birdən getdi. İmam Hüseyn əleyhissalamın yanından bir nəfər də getmədi. O ki, o gecə qayıdıb gedənlər oldu, bəzi rivayətlər yazır, o Kərbəlada döyürdü. O Kərbəlaya neçə mənzil qalmış Zübalə adında bir yerdə idi ki, onlar birdən İmam Hüseyn əleyhissalam onları orada, məsələn, təklifi götürməsəydi, yola salmasaydı, çox ehtimal bəlkə də, əlbəttə İmam Hüseyn, İtmamı öccət eləyirdi. Onların getməyinin səbəbkarı İmam Hüseyn döyürdü. Amma birdən onlar da fırlanıb gəlib Kərbəlaya çıxsaydı, Kərbəlada o səhnəni, o gözəlliyi görsəydi, nə olardı? Onlar da elə məzub olub, əriyib qalardılar orada. Niyə? Bu şəxslər ruhiyyələri onları da cəzb edəcək. Deyir, sizdən artığın nə Peyğəmbərin başında gördüm, nə atam Əlinin ki, 20 min nəfər getdi birdən. İmam Həsən əleyhissalamın başında bir nəfər də belə qalmadı.
Bir dənə misal deyim size, hadisə deyim size. Demişəm bunu da neçə dəfə. Mən elə demişəm, özüm deyib, öz dediğimi təkrar hesab edirəm. Heç bəlkə də deməmişəm. Demişəm də sizin də yadınızda deyir. İmam Hüseyn əleyhissalam, İmam Həsən əleyhissalam Maviyənin əleyhinə çıxanda lənətullah əleyh Şufədən birinci qoşun yığıb, mədainindən qoşun yığıb çıxırdı. 25 min nəfər yanında əsgər var idi. Mədainindən 25 min nəfər yanında əsgər var idi. 25 min nəfərin içərisində bir dənə xəvarit çıxdı o əndən qaça-qaça gəldi. İmamı neynədi? Yaraladı ayağından. Təsəvvür eləyin, 72 nəfər İmam Hüseyn əleyhissalamın ətrafında adam var idi. Biraz da qeyri bəni Haşimdən. Olar ki, günorta namazında deməli diyanmışlar İmam Hüseyn əleyhissalamı qoruyurdular. Bir də gördülər ki, bir nəfər namaz qutarandan sonra hələ diyanıb. Balam, bu niyə diyanıb? Gəldilər, gördülər ki, oxların qabağında ox sürətlə gəlir axı. Tab gətirməkdən ötürü, yıxılmamaqdan ötürü uzun nizələr olur ha. Onu söykəyib yerə, verib kürəyin ona, oxlar sinəsinə, o da arxadan kürəyin elə orada da şəhid olub. Bir addım da neynəməyib? Geri çəkilməyib. Amma 25 min nəfərin içərisində İmam Həsən əleyhissalamı gəldilər, yaraladılar. Bu vəziyyətdə də döyüşə getmək olmaz. Neyniyək? Əli əleyhissalamın təyin elədiyi bir nəfər var idi mədainində ya Kufədə ki, oranın valisi idi. İmam dedi, o bizim dostumuzdur da, atama sadiq adamdır. Aparın məni onun evinə. Apardılar İmam Həsən əleyhissalam onun evində xəstə yatır. Bir neçə gündən sonra İmam Həsən əleyhissalama məktub gətirdilər. İmam Həsən əleyhissalam məktubu açdı, gördü Maviyənin məktubudur. İçində də bir dənə Maviyyə yazılmış məktub var. Baxdı, gördü Maviyyə yazılmış məktubu, həmin bu ev yəsi yazıb, deyir ki, Həsən İbni əlimdədir, ölüsün də istəsin, dirisin də istəsin, verim sənə, amma hakimiyyətə gəldim, mənə də bir məqam ver. Maviyyə də onun müqabilində bir dənə məktub yazıb, Maviyyə də istəmir daxı İmam Həsən əleyhissalamla müharibə eləsin. Xoşluğuna görə yox ha, istəyirdi, rahat gəlsin hakimiyyətdə otursun da. Elə qayıt dedi ki, bax, əcə sənin ən yaxın dostun budursa, onda neynə ginən? Elə cəsül bağlayaq, çıx ged ginən. Amma İmam Hüseyn əleyhissalamın ətrafındakılar o cürə döyürdülər. Və axıra qədər də olmadılar. Ona görə o dörd şey ki, millətin yaşamağından ötürü lazım idi, İmam Hüseyn əleyhissalamın dəstəsində var idi. Və İmam Hüseyn əleyhissalamda biz ki, əvvəldən də demişdik, yenə də təkrar edirəm, heç biz qiyamın səbəblərindən, yadından danışmadıq. İmam Hüseyn əleyhissalam niyə qiyam elədi, nələr? Orada çoxlu sözlər var, fəlsəfələr var. Amma bir kəlməsi İmam Hüseyn əleyhissalam deyir danışanda ki, elə həmin o rəhbərə və həmin məmura işarə edir. Deyir ki, dünya gəlib, hakimiyyət gəlib, Peyğəmbərin xəlifəsi, xilafəti gəlib, bir rəhbərin əlinə düşüb ki, özü zəlalətdədir. Şərəbxor, qumarbaz və meymundan oynayandır. Və bir məmurları var ki, o məmurlar da özlərinin tayı zərrə qədər də birində Allah əxlaqı yoxdur. Cəmaatı şərrəməklə, cəmaatı şantaj eləməklə, cəmaatı pis-pis böhtanlar atmaqla, cəmaatı qorxutmaqla və bu cürə yollarla hamısını xain eləyib, günahkar eləyib, hamısını müttəhim eləyib, özlərinə tabi eləyiblər. Ona görə da nə olub? Gəlib vəziyyət bir yerə çıxıb, burada mən də qiyam eləməsəm, Day ələl-İslamı əssəlam. İslamın gərək Fatihəsini oxuyasan. Elə sabahçı xütbəmizdəki o bina xütbəsidir. Orada da İmam Hüseyn əleyhissalam orada olan o böyük adamlara, tayfa başçılarına və ruhanilərə deyir ki, deyir siz o rəhbərlərin yanında, bəzi adamların yanında olan mövqeyinizi itirməməyə görə susduz və nəticədə də nə oldu? Bunlar bu qədər cəsarət elədilər və gəldilər. Yezid dedi ki, Ləibət Haşimi bilmul ki, vəla xəbərin ca əvəla vəhyünlə yazara. Hansı dinlə siz danışırsınız? Hansı İslamla siz danışırsınız? Bu Peyğəmbər adın dedi, hakimiyyət eşqinə düşmüşdü. Yetim ola ola gəlib padişahlıq eləmək istəyirdi. Ona görə özünlə uydurub nəm ayə gətirmişdi, din gətirmişdi. Hansı ayədən danışırsınız?
Vələ xəbərin ca əvələ vəhyü münəzələ və Yezdin şeirlərindəndir. Həmin Salman lənətullah əleyh Səuda da ondan bir yerdə önləri televizorda göstərirlər. Mən baxırdım, ya Məkkədədir, ya Mədinədədir. Yezid ibn-i Maviyənin adına bir dənə böyük prospekt var. Böyük bir prospekt və böyük bir küçə var. Hansı ki, özləri İslam, Məkkə, Mədinə, ondan Kəbə, Allahın evi, hətta bizim özümüzə burada Azərbaycanda irad edirlər ki, siz niyə görə Məkkəyə iqtida eləmirsiniz? Allahın evi oradadır. Allahın evinin yanında Yezidin da heç Yezidi heç kim qəbul eləmir, ha, heç kim. Heç Mahatqandı da qəbul eləmirdi, İndiraqandı da qəbul eləmirdi, Margaret da Tetsir də qəbul eləmirdi. Amma Kəbənin nəyi? Kəbənin mollası, Hərəmeyni Şərifeynin rəisi, Məccid-i Nəbinin pişi namazı onun adına nə verdirir? Küçə saldırır və adını da yaxşılıqla yad edir. Və İmam Hüseyn əleyhissalama ağlamağı da nedir? Şirk bilir və haram bilir. Bax, bu idi İmam Hüseyn əleyhissalamın qiyamının səbəblərindən biri. Və İmam Hüseyn əleyhissalama, mən dünənlərdə buna işarə elədim, müqəddiməzimizdə çox apardı. Hamı da mənə o barədə dedi ki, əvvəldə başqa şey danışdın, düzdü lazımı şeylər idi. Amma o gündə danışdığından döyürdü. Gündə danışdığım lazım idisə, bu da lazımı bir dənə məsələdir. Mən yenə təkrar edirəm, birinci özümdən, sonra sizdən, sonra xüsusən cavanlardan, İmam Hüseyn əleyhissalama elə sinavıran şiyə lazımdır. İmam Hüseyn əleyhissalama gözyaşı tökən şiyə lazımdır. İmam Hüseyn əleyhissalama qəlbi yanıb sinavırıb gözyaşı tökən şiyə lazımdır. Onun məktəbin o şiyə davam edətdirəcək. Elə bir dənə köynə gey, qabağına Ya Hüseyn yaz, bir dənə maşın sür, dalına Ya Hüseyn yaz. Bir dəfə rayona gedirdi sizlə, bir dənə maşın gəldi, keçdi, dalına o qədər şey yazmışdı da gəldi deyəcəm, ha, gül sözlə. Dedim, qardaş, təfsir Əl-Mizanın yarısını yazın maşının dalına. Hə? Təfsir, bununla döyür valla, Allah haqqı onunla döyür. O gərək qəlbdə becərilsin, qəlbdə yaşasın, qəlbdə düzərsin, qəlbdə kötük atsın, ondan da sonra gəlib Kumeyl kimi 70 yaşında kişinin başını hissə-hissə də kəssələr deyəcək, ya Əli, bunu da görmüsünüz, siz gözünüzlə görmüsünüz, sizlər mənə demişsiniz ki, İraqda o IŞİD, Vəhhabicilər, ondan sonra Vəhhabilər, məlunlar, Yezid ibn-i Maviyyənin qoşunu, Allah hamısına lənət eləsin, düzüb 12 nəfər, 13 nəfər cavan uşaqları bir dənə deyir, əlini, denən əlini sevmirəm, deyir, sevirəm, vurur başına güldəni. Deyir, əlini sevmirəm, denən, onlar deyir, sevirəm, vurur başına güldəni. And ola Allaha, o cavan səadətə yetişdi, o cavan xoşbəxt oldu, onun anası namaz üstündə olub, onun anası ona halal süd verib, onun atası ona halal çörək verib, onun anası ilə atasının dilinə ömrü boyu haram şey dəyməyib ki, o uşaq o tofiqi tapdı. O uşaq o məqama yetişdi, o cavan. Biz olsaydık, 1000 dənə kitabdan kitaba salardıq ki, əşi canı hifz eləməyi Peyğəmbər də vacib deyib, əmri bir mərufin şərtində var ki, gərək canın xətərdə olmasın. Ondan sonra nə bilim, mən qalsam gör, nə qədər adama təbliğ eləyəcəm, amma ölməyimin kimə xeyri var. Onda gərək İmam Hüseyn əleyhissalam da onu fikirləşəydi, Əbəlfəz əleyhissalam da onu fikirləşəydi, Cənab-ı Qasım da onu fikirləşəydi, Əli Əkbər də onu fikirləşəydi. Baxın, o bir tövfiq istəyir, düzdür. Canı qorumaq bəzi hallarda, bəlkə çox hallarda vacibdir. Ancaq bəzi məqamlarda ancaq və ancaq can və insanın vücudu və insanın həyatı fayda verir. Bəli, ölümü yaşadır, qalmağı yaşatmır. Hədisdə də varımızdır ki, dininizi ancaq canınızla qoruya bilərsiniz. Canınızı malınızla qoruya bilərsiniz. Dininizi amma nə ilə? Ancaq canınızla qoruya bilərsiniz. Canınızla, bir canınızı qurban verməklə, bir də canınızı qurban verməklə. Bir dəfə canınızı qurban verirsiniz, əbədi yaşayırsınız. Bir dəfə də canınızı qurban verirsiniz, yenə bir müddət yaşayırsınız. Bu ikinci variantı nəfsinizi qurban verməkdir, istəklərinizi qurban verməkdir. Mənfəətlərinizdən keçmək lazımdır. Birinin abrını qorumaqdan ötürü,
özün nəyin var ortalığa qoymaq lazımdır ki, onda həm yaşayırsan adi yaşayış, həm dini qoruyursan. Bir məqamda da gəlir, başından keçirsən, yenə yaşayırsan, bayaq kimidir dedi. Qəşəy bir dənə söz deyib, onu da ingilis deyib. Deyir, hamı bir dəfə dünyaya gəlir, bir dəfə də ölür, elə iddiacı. Hamı bir dəfə dünyaya gəlir, bir dəfə də ölür. Amma İmam Hüseyn də bunun biri oldu. Tək dünyaya gəldi, ölməyə yoxdur. Görürsünüz, həqiqətən də İmam Hüseyn ölməyib. İmam Hüseyn yaşayır. Bir adamdan ki, bu qədər danışıla, bu qədər ibrət götürülə, bu qədər ona iqtida oluna, bu qədər məclislər qurula, bu qədər qara geyilə, o adamı kim ölmüş hesab edir? O adam özü ölüdür, özdə cəhalət ölüsü və heyvan ölüsündən də betər. Baxın, budur İmam Hüseyin əleyhissalam. Bu cürə dərk eləmək və bu cürə yaşatmaq lazımdır. Qəlbdə əkmək lazımdır onun məhəbbətinin köklərin. Canı ilə bir həddə qədər, bütün vücudu ilə bir həddə qədər. O cürə olmasa alınmayacaq, müvəqqətidir. Az bir təsir qoyacaq ya dünya təsiri qoyacaq, ondan sonra keçəcək. Biz İmam Hüseyin əleyhissalam məktəbin yaxşı tanımalıyıq. Və yaxşı da iqtida eləməliyik, möhkəm də yapışmalıyıq, onu da nə eləməliyik? Qərs deyərlər ərəblər, ağac əkməyə qərs deyərlər. Adi belə gülyad əkməyə, nə bilim, zər deyərlər. Buğda əkməyə zər deyərlər, zira deyərlər, məzrəə deyərlər. Ki buğda, bu boydadır, kötücü də nə olur? Bir çıxan. Biraz bərk külək dəsən də görsən, kötücündən çıxardır. Amma ağac əkməyə qərs deyərlər. O ki, kötüylü şey var, kötüyü yerin dibinlərinə gedər, ona deyərlər qərs eləmək, yəni əkmək. Biz gərək qərs eləyək qəlbimizdə İmam Hüseyin əleyhissalamın məhəbbətin və məktəbin ki, nə olmasın, o tez adi bir dənə tufanla, elə bir dənə Vəhhabi bir söz deyən kimi, doğrudan filan müçtəhid niyə risaləsində elə yazıb. Bu sözü, sözüm yox, onu öyrənmək istəyirsən öyrən. Gəl mən də sənə izah eləyə bilsəm, izah eləyim. Amma pisi budur ki, sən təqlid elədiyin müçtəhidin fətvasına bir dənə Vəhhabinin sözü ilə neynəmsən, şübhələnmisən. Bir dənə Vəhhabi, bir dənə ingilis nökəri, bir dənə ingilis casusu, bir dənə Allahından bir xəbər, bir dənə Allah-u Əkbər deyib Allahın bəndələrinin başın zülümlə kəsən Yezid kimi bir nəfər, Şümir kimi bir nəfər, sən illərlə təqlid elədi gün fəqih, dinin sütunu, Ümənaullah, Allahın yer üzündə olan əmini, Peyğəmbərin canişini, Peyğəmbərin varisi və hətta dəfələrlə eşitmişsiniz ki, Peyğəmbər dedi, mənim alimlərim Bəni İsrail Peyğəmbərlərindən artıqdır, ya Bəni İsrail Peyğəmbərləri kimidir? Belə bir alimin sözündə gəlibsən, bir dənə üzdən iraq bir dənə adamın sözü ilə neynəmsən, şəkkə şübhə düşmüsən, hətta bəzən də dirəşirsən, əqudə yerə möhkəm deyirsən, adam ha istəyir yüngül keçsin, görürsən elə dirəşir, ha istəyir yüngül keçsin, dirəşir. Get sən də ol onun tayı. O sözü sənə irad eləyən adam, o sözü sənə deyən adam, o sözü sənin başında salıb şübhə yaradan adam, öz anası ilə, bacısan ilə evlənməyi caiz bilir. Cihad nikahı var onda. Çağırır ki, gətirin anabacıları, qoy burada əskərlərə qulluq eləsin. Keçən illəri cihad nikahı adında bir dənə fətva çıxartdılar ortalığa ki, yəni ərri arvat da Allaha görə, düşmənə görə, İslamı saxlamağa görə gəlib orada əskərlərlə əqd eləyib onlara xidmət eləyə bilər. Bax, bu adamlardır sənin fəqihün sözü barəsində, sənin İmam Hüseynün barəsində, sənin əzadarlığın barəsində, sənin o zülal olan gözyaşların var, behiştin mayesini ətirə çevirir. Behiştin suyun ətirə çevirir və o ətir götürülür, gedir ərşdə, ərş ətirlənir, sənin həmin o gözyaşlarını, öz gözyaşlarını görə ona nisbət sənin özündə şübhə yaradır. Mən ağlamıram ki, sən ağlayırsan da, sən özün bilirsən də, sən niyə ağlayırsan? Sən necə adamsan ki, öz elədiyin işdə səndə şübhə yaradırlar? Bəyəm sən ağlayanda riyakarlıqla ağlamışdın? Ya Koreya hökuməti kimi qanun, konstitusiyamız da var. Kim ağlamasa Hüseynə bu qədər cərimə olunacaq. 7 ilə qədər də deyəsən işi var hələ. Hə?
İki kere hükmən qanundur, öldü, o bu boyda da öz də boyu. Ha? Qədim o maşının qabağına bağlayırdılar, kukla, ondan biraz böyüdü. Bu boyda boy var, bir qarış yarım hündürüdür, biraz kök olanda bir qarış yarım da eyni olur. Ha? O öləndə hükmən ağlamalsan öz də qanundur. Onu heç kim heç nə demir. Amma bir dənə cavan ki, gəlir İmam Hüseyin əleyhissalama məhəbbəti o qədər çoxalır, çoxalır, çoxalır və nəticədə onun qəlbi Hüseynə yanır, gözündən yaş dökülür, mələklər də əllərində şüşə qablar hazır o yaşları götürsün, aparsın beyişdə və bunun üçün hesabına yazılsın, onda gəlir neynir, onu şirk hesab eləyir və onu gəlir nə hesab eləyir? Deyir ki, və onda ən əsası o şirk hesab eləyir özü. Çox adam çox qələt eləyər. Çox adam çox qələt eləyər kənarda. O qədər sözlər deyirlər. Həzrəti Əlini məsciddə zərbətlədilər. Şam cəmatı dedi, bax, Əlinin orada nə işi vardı? Bekar qalmışdı. Namaz qılmayan adamın məsciddə nə işi var? Onun nə var? Bu o danışsın. Əsas məsələ odur ki, bizim özümüz möhkəm olaq. O kəlmə ki var, ha? Həzrəti Adəm onu deyəndən sonra Allah onun təvəsini qəbul elədi. Fətələqqə Adəmü min Rəbbi kəlimatin Allah Teala fətabə əleyh innəhu vəttəvvabur rəhəm. Bəqərə surəsindədir fikir edirəm. Allah Teala Adəm bir neçə dənə kəlmə ilə Allahla mülaqat elədi, təzədən rabitə yarattı, Allah da onun tövbəsini qəbul elədi, Allah da tövbə qəbul eləyəndir. Bunu hamız bilirsiniz. Nə qədər əhl-i sünnə mənbəyi var ki, deyirlər, Həzrəti Adəm, mən öyünlərdə, əvvəlki günlərdə də dedim, Adəm nə ola bilərdi? Hansı sözlər ola bilərdi? Əgər Allah Allah idisə, Adəm elə 40 il idi Allah Allah deyirdi. Əgər Allah kəlməsi idisə. Bəzi sözlər özlə, bəzi kəlmələr, bəli. Ki, hamı deyir ki, bəli, hamı deyir ki, Peyğəmbər idi, Əli əleyhissalam idi, xanım Zəhrə idi, İmam Həsən idi, İmam Hüseyn idi. Ona Cənab-ı Cəbrəl gəldi, dedi. Dedi, sən bir vaxt soruşdun o göydəki Allah, o şəkillər kimindir, məndən qabaqda adam yaradıbsan, dedi, yox. Dedi, soruşdun o kimin şəkilləridir, Allah da dedi ki, onlar o adamlardır ki, sənin sülbündən gələcək və onlara xatir mən səni yaratmışam. Bəyəm onları niyə yadıva salmırsan? Gör, onlar nə qədər şərafətli adamdırsa, Allah sənin palçığı onlara görə yoğurub, sənə ruhu onlara görə verib, sənə canı onlara görə verib. Və onları niyə yadıva salmırsan? O qədər ağlamsan gözlərinin altında çuxur əmələ gəlib. Çək onların atların. Ondan sonra Həzrəti Adəm qayıtdı ki, Allah bi həqqi Muhammed və bi həqqi Əli və bi həqqi Fatimə və bi həqqi Həsən və bi həqqi Hüseyin. Bunların haqqını an verəndən sonra Allah Həzrəti Adəmin tövbəsini qəbul elədi. Qardaş, o adam ki, o kəlmə ki, Adəmin tövbəsinin qəbuluna səbəb olub, onu gərək qəlbində möhkəm asasan. O kəlmənin barəsində Allah Quranda deyir, kəlimətun təyyibətun kəşəzərətin təyyibə əsluha sabit və fər'uha fissəma. O kəlmənin barəsində deyir Allah. Hansı kəlmənin barəsində deyir? Çün desək, la ilahe illallah, öyn oxuduq ki, la ilahe illallahın da açarı nədir? İmamətdir, bax, öynləri dedik onu. Kəlimətun təyyibətun kəşəzərətin təyyibə əsluha sabitun və fər'uha fissəma. Kəlmək təyyibə bir dənə paş olan ağaca, yaxşı olan ağaca bənzir ki, kötükləri yerin dibindədir, budaqları da qalxıb ərşə. Bax, Həzrət Peyğəmbər dedi, həmin o şəcərək təyyibə ki var, o şəcərək təyyibənin bir kötüyü mənim evimdədir, bir kötüyü Əlinin evindədir. Gövdəsi də bir dənədir. Ənə və Əliyyün, mən və Əli bir nəfərik. Hətta həccdə qurbanda bir dənə, ikisinin əvəzində bir dənə qurban kəsməyi də bilirsiniz. Siz onu siz, bəli, əleyhissalamdan özü barəsində, siz həmin şəxsi dalıcan gəlmişsiniz, onun iqtida eləyənlərisiniz, ona iman gətirmişsiniz, onun məclisinə gəlmişsiniz, bu yandan daxili möhkəmləşdirin, möhkəmləşdirək, mən özümü ayırmıram sizdən və bu yandan da onun məqamını başa düşək və onu günü-günündən öyrənək və onu günü-günündən başa düşək. Bu mövzuda söhbətimi çoxdur, amma mən qoy o İmam Rıza əleyhissalamın hədisi elə bu sözün davamındadır ki, mən
Oxuyuram, keçirəm hədisləri ki, 2-3 kəlməsini oxumuşduq. İmam Rıza əleyhissalam buyurmuşdu, bir dənə də Əli əleyhissalamdan hədis var, çatdırsam onu oxuyaram. İmam Rıza əleyhissalam buyurmuşdu ki, imam zimamuddindir, dinin dəstəyidir, nizamul muslimindir, dünən ancaq ondan danışdıq, müsəlmanların nizamıdır, bənzəyir o evin divarın götürəndə, divarın düzlüyün almaqdan ötürü bağlanan ipə, əgər o ip qırılsa, tamamen evin nizamı pozulacaq, imam ona bənzəyir və silahud dünya, dünyanın silahıdır imam. Bu silahı dünya sözünün içərisində çox söz var, amma mən keçirəm onun üstündən, çünki onu başlamaqdan ötürü gərək qayıdaq mənbərin əvvəlinə. Bu vəziyyətdən ora qayıtmaq, çünki bəzi sözlər var gərək izah-izah oluna-oluna gərək, ona vaxtımı çatmayacaq, siz də səbr eləməyəcəksiniz, əzadarlıq da eləməliyik. Silahı dünya, dünyanın islahı imamdadır. Silahdan məqsəd, bu atıcı silah deyir, ha, səlahı dünya, dünyanın islahı. İmam olmasa dünya islah olunmayacaq. İmam olmasa dünya elə geri gedəcək. İmam olmasa fahişəlik bir nömrəli insan olmaq hesab olunacaq. Necə ki hesab olunur? İmam olmasa kişi ilə kişi evlənəcək. İmam olmasa qadınla qadın evlənəcək. İmam olmasa dünyada bu gördüyümüz gün böyük fəsadlar var. Ha. Bu fəsadlar o fəsadların, gələcək fəsadların jurnalı olacaq. Necə biz büyünləri deyirik, Allah dədəsin rəhmət eləsin 90-cı ildə televizor işlədənlərin, amma indi gör nə gündədir, bu sözü 20 ildən də sonra yenə təkrar eləyəcək bu gündən o günün barəsində. İmam olmasa dünya islah olmayacaq. İmam olmasa, baxın, Əli əleyhissalamın şəhadəti məlun maviyyə çatanda bilirsiniz nə dedi? Məlum maviyyə çatanda dedi ki, ay dünyanın tülkiləri və çaqqalları, ay dünyanın tülkü və çaqqalları, rahat nəfəs alın, gəzin bu dərələrdə, dağlarda, yeyin leşlərdən, ətlərdən, nələrdən istəyirsiniz. Dedilər, maviyyə nə olub? Dedi ki, Əli öldü, müharibə meydanının şiri dünyadan getdi. Dağların, dərələrin əmniyyətçisi aradan getdi. O ki, biri yuxusunda da günah görəndə sabah ayılıb onu qorxusundan bir adama deməzdi ki, Həzrəti Əli eşidər mənə hədd vurar ki, yəni hədd düşməz lan şəri cəhətdən, yəni mənə barmaq silkələr, o kişi getdi. Yeganə şəxsiyyətdir ki, bir nömrəli düşmənin müxalifi Maviyyə idi, Maviyyə özü Əli Aleyhisselamın ölümündə ağladı, lənətullah Əli. Və dediyim kimi dedi, azad nəfəs alın. Dünyanın tülkiləri ancaq oğurluqla məşğuldur və hiləgərliklə məşğuldur. Dünyanın çaqqalları daim qurtları yırtıcılıqla məşğuldur. Qurtlar, çaqqallar, o şirin aslanın özündə bir şərafət var. Bax buna qulaq asın, şirin aslanın özündə bir şərafət, bir dəyanət var, bir mənlik var. Şir aslan, hacı, həmişə yedikləri tövmənin yarısını məzlumlara saxlayırlar, zəiflərə saxlayırlar. Siz heç vaxt şir qabağında yeməyin hamısının qutarmış halda görənməzsiniz. Ovun ovlayar, gətirər bir hissəsini yer, doymasa da belə qalanın qoyar, çıxar gedər ki, tülkidən, çaqqaldan, qurtdan, quşdan, nəm leyləkdən, çalağandan, ondan sonra şanapidən yatdan gəlsinlər, yesinlər. Bax, hatta meşənin heyvanlarının belə şücaətləri və dəyanətləri var. Amma tülkülər, çaqqallar, yırtıcılar, bax, çaqqalı mən tanıyıram. Həmişə gəlib qoyunları qəhəldən quyruğun didərdi, yeməzdi də. Çıxıb gedərdi, bu cürə xəbisdir. Ondan sonra canavar gələrdi, boğazın vırardı. İndi biri yiyərdi, ya yeməzdi, igirmisin boğub öldürüb çıxıb gedərdi. Tülkünün biri gələrdi, itlərin başını qarışdırardı, o yanda o birisilər gəlib toyuq düzəni yerdi. Baxın, yer üzündə bir hal gələr imamsızlıqdan, şirə aslana bənzətməyə bir nəfər də belə qalmaz, hal-hazırda da görürsünüz nə vəziyyətdədir. Hal-hazırda da görürsünüz nə vəziyyətdədir. Aslan tipli, şir tipli bir dənə insan, bir nəfər tapın ki, heç olmasa yiyəndə artığından məzluma bir dənə saxlasın. Hamısı tülkü çaqqal,
İmam dinin silahıdır. Yani dini ıslah eləyəndir. Silah qulaq as mənə. Dini ıslah eləyəndir bu mənadadır. Əgər imam olmasa dünyanı ıslah eləyəndir. İmam olmasa dünyada tamam aslanlar, şirrlər hamısı aradan gedəcək. Ya ölmə forması ilə, ya başqa-başqa formalarla. Dünya ancaq qalacaq çaqqal və tülkülərə. Hətta qabağdakılarından, qabağındakılardan o zəif məxluqlara da saxlamayacaqlar. Yediklərin yiyəcəklər, yemədiklərin boğacaqlar. Ondan sonra duracaqlar üstündə, çürüyəcək, yiyəcək, qoymayacaq kimsə yaxın gəlməyə. Heyvanatda belə-belə şeylər var. Çox insanlar olub tarixdə, qoymayıblar, diyanıblar, qoymayıblar suyu, Kərbəlanı deyin də. Bak Kərbəlanı deyin, görün necə, hələ Peyğəmbərin iyi gəlirdi Məkkə Mədinədən, insanlar Kərbəlada o boyda Fəratın qabağını kəsdi, kişi. O boyda Fəratın, o boyda Fəratdan iki vedrə su verilsəydi imamın qoşununa, imamın əshabına nə olardı? Görün insan vəhşilikin hansı həddinə gəlib çıxıb. Hələ onda hamı kəbinlə evlənirdi. Onda hamı iddə saxlayıb ərə gedirdi. Onda ata-ana icazəsi ilə toy olurdu. Onda axsaqqal xeyr duası ilə məclis qurulurdu. İndi hətta Zaks da belə eləməyə görsən bəziləri baxmırlar ki, hələ müsəlmanlardır, onda qalmışdı. İndi görün bu suyun başına nə oyun gətirirlər və neynirlər. Ona görə Həzrət buyurdu ki, İmam Rıza əleyhissalam, əvvəl imamı silahud dünya. İmam dünyanın silahıdır və izzul müminin və müminlərin izzətidir. İnnəl imama ussul İslamın nami. İmam nami olan İslamın əsasıdır, kötücüdür. Nami olan İslamın. Bunu gərək izah edəyəm. Vaxtımıza da, gündəki vaxtımıza da elə bir 5-6 dəqiqə qalır. Hə. Nami olan İslamın əsasıdır. Namı bilirsiniz nədir? Barivər. Yəni meyvəli. Söyüd ağacı döyür İslam. Qaratkan döyür İslam. Çinar ağacı döyür İslam. İslam meyvəli bir ağacdır. Alma ağacıdır, armud ağacıdır, nar ağacıdır, heyva ağacıdır. İslamın namı budur. Baxın dünyanın bugünkü sisteminə. Görün İslamı konferanslar, İslamı məclislər, İslamı adlar, İslamı komitələr, İslamı təşkilatlar. Başlanğıcında heç olmasa bir dəfə Bismillahirrahmanirrahim demirlər. Başlanğıcında heç olmasa bir dənə Bismillah demirlər. Ancaq o ki Peyğəmbər deyir ki, bir zaman gələcək la yəbqəl İslama illa ismu, bu İslamın ancaq adı qalacaq, bu həmin zamanədir. Onu da götürə bilmirlər, ha, bilirsiniz. Götürə bilmirlər, öhdəsindən gəlib götürə bilmirlər, ona görə adını saxlayıblar. Amma o İslam nə İslamdır? Bir İslam ki, məclisinin başlanğıcında Bismillah olmuyor, o nə İslamdır? Hələ Bismillah Allahın adı ilə deməkdir. Hədisdə də varımızdır. Kullu əmrin yübdədə o biduni Bismillah və huvə əbtər. Hər hansı bir iş ki, Bismillahsız başlasa o əbtərdir. Quyruğu kəsildi, sonu yoxdur onun. Həzrət Peyğəmbərdən hədis varımızdır. Deyir, hər hansı bir məclis qurula, başlaya və qutara, orada mənim adım çəkilib və mənə və mənim əhl-i beytimə salavat zikr olunmaya, o məclis millətlərin rəzalət və fəlakət məclisidir. Hansı İslamlandır bu? Hansı bu İslam təşkilatıdır? Daha nə İslam konferansıdır? O bir dənə Peyğəmbərin adı çəkilir və çəkilmir və hətta çəkilsə də ona bir salavat deyilmir. Əslən, heç o məclisin başında oturan bilmir Peyğəmbərin adı gələndə salavat çəkmək lazımdır. Onu bilmir. Başa düşdünüz? Hə, bu İslam. Allah rəhmət eləsin İmam Xümeyni. Deyir, İslamı Amerikayı. İslamı Amerika. Amerika İslamı. Bax, İslamı nami onun əksinədir. Meyvəli İslam, barlı İslam. Yəni, imamlı İslam. İmamlı İslam. Əl-imamətu ussul İslamın nami. İmamət o meyvəli olan, fayda verən, meyvə verən, yetişdirən, təzəliyən, ondan sonra yaşadan, qiyam elətdirən, əyəq üstə saxlatdıran, hakimiyyət elətdirən, hökmran elətdirən İslamın əsasıdır imam. Onun əsasıdır. Hansı Peyğəmbərdə də imamət olub,
yaşatmaq onda olub. Baxın, mən fikir eləyirəm, ora çatmayacağım. Biz imamət bəhsi nə vaxtdan başlayıb, onu danışacaqdıq. Bir də imamətin vilayətdə, nübüvvətdən üstün olmağını danışacaq. İki kəlmə ilə ikisini də deyim, qayıdaq bu sözə. Ciddi çatdırmadıq da onları. Lazım olsa bir dəfə inşallah bəhsini açarıq. İmamət və kimsə deyir, Əbdullah ibn Sənan məlun yazıb ki, güya, Əbdullah ibn Səba, Yahudi, gəldi nəmni, nədi şiyəçinin. Bunların hamısı bilirsiniz ki, nağıldır ki, Məlik Məmməd nağılının özü onun yanında çox etibarlı bir dənə nağıldır. Çox belə yüksək bir səviyyəli nağıldır. Onlar hamısı nağıldır. İslamın bünövrəsi, şiə kəlməsinin bünövrəsi Peyğəmbərin vaxtında qoyulub. Bəyinə surəsinin 6-7 ayəsində. İnnəlləzinə kəfəru min əhlil kitabı vəl müşrikin fi nari cəhənnəmə hum fiha xalidun. Ülayikə bəli. Hum şərrul bəriyyə. Onlar ki, kafir olublar. Onlar ki, əhli kitabdan. Onlar ki, kafir olublar. Onlar ki, müşrik olublar. Onlar cəhənnəmin odunda əbədidirlər. Ülayikə hum şərrul bəriyyə. Yaradılışın ən pisi, ən şərrisi olardı. Çünki əhli kitab idilər axı. Əhli kitab idilər. Onlar gəldilər, müşrik oldular. Onlar gəldilər, kafir oldular. Dünənki xütbədə, sabahçı xütbədə bu da var. Onlar hum şərrul bəriyyə. Onlar bəriyyə insanda mənasındadır. Ümumi məxluq, qarışqa da onun içində. Ağac da onun içində, heyvanat da onun içində. Bütün yaranmışın hamısının ən xeyirlisi, ən ziyanlısı olardı. 7-ci ayədə deyir, İlləlləzinə amənu və əmulus salihat. Ülaikə hum xeyrul bəriyyə. Onlar ki iman gətirib və salih əməl eləyiblər. Onlar da xeyrul bəriyyədilər. Xeyrul bəriyyə. Yaradılışın, xilqətin ən xeyirlisi. Ayıq səhabələr oturub Həzrət Peyğəmbərin yanında bu ayə gəldi. Bu ayə gəldi, Həzrət Peyğəmbərdən soruşdular. Ya Rəsulallah, xeyrül bəriyyə kimdir? Xeyrül bəriyyə deyəndə bir nömrəli mistaqın göstər mənə. Sənə deyim onun şeyində, Durrul Mənsurda Əhl-i Sünnənin ən məşhur olan mənbələrindən biridir Durrul Mənsur. Hələ bir dənə mənbəyi burada gətirir. Bax, çoxunu gətirir, mən oxumuram. Durrul Mənsurda Əhl-i Sünnə alim yazır. Bu ülaikə xeyrül bəriyyə hədisi də bu Durrul Mənsurda Cabir ibn Əbdullah Ənsaridən nəql edirlər. O kişi deyir, Cabir deyir, kunnə ində nəbi. Biz Peyğəmbərin yanındaydık. Fəqbələ Əliyyum. Həzrəti Əli gəldi. Fəqalən nəbi. Həzrəti Peyğəmbər dedi, Vəlləzi nəbi nəfsi biyədihi. And olsun o Allaha ki, canım onun əlindədir. İnnə hazə və şiətuhu ləhumul faizunə yomel qiyama. And olsun Allaha bu əli və onun şiələri ancaq qiyamətin günündə nə edəcəklər? Nizat tapacaqlar və nəzələt. Bunu deyəndən sonra bu ayə nazil oldu. Bax, Cabir ibn Əbdullah Ənsari deyir, Əhl-i Sünnə mənbələrində də var, təkrar edirəm, Durrul Mənsurda da var. Deyir, biz Cabir deyir, oturmuşduq Peyğəmbərin yanında, Həzrəti Əli gəldi, hələ ayaya gəlməyib. Həzrəti Əli gəldi, Həzrəti Peyğəmbər dedi, Vəlləzi nəfsi biyədi, and olsun o Allah ki, məni yaradıb, bu Əli və onun şiələri qiyamətin günündə humul faizun, feyzə yetişənlər, nizat tapanlar olardı. Və nəzələ tazı hilayə. Cabir deyir ki, elə orada bu ayə nazil oldu. İnnəlləzinə amənu və əmrus salihat, ülaikəhum xeyrul bəriyyə. Onlar ki, iman gətirib, salih əməl eləyiblər, xeyrul bəriyyə olardı. Fəqan əshabun nəbi, Cabir deyir, bu gündən sonra Peyğəmbərin səhabələrinin bir dənə adəti oldu. İza əqbəl əliyyən, elə ki, əli ilə üzbəüz gəldilər, qalı deyərdilər, ca əxeyrul bəriyyə. Xeyrul bəriyyə gəldi. Bunun kimi 100 dənə dəlil gətirirəm sizə ki, Peyğəmbərin zamanasında nədir? Hum əntə və şiətükə ya əli. Bir dənə də hədisdə Əbu Zərdən nəql edirlər, onu da Əhl-i Sünnə nəql edir. Həzrəti Peyğəmbərdən soruşdular, bu xeyrül bəriyyə kimdir? O da dedi, hum
Əli və Şiətu. Ondan sonra Şəvahidü Tənzildə, sonra Hakimi Nişaburi ki, böyük əhl-i sünnə alimlərindəndir. Müstədrəki var. Şəvahid Tənzil də əhl-i sünnədir. Onlar da deyir ki, İbn Əbbasdan nəql elədilər, nəql eləyiblər ki, bu ayə gələndə soruşdular, ya Rəsulallah, o kimdir? Dedi ki, huvə Əli, huvə Əntə, Əli əleyhissalam soruşdu, ya Peyğəmbər, bu kimdir? Dedi, huvə Əntə və Şiyyətük. Bu sənsən və sənin nəyindir? Şiələrindir. Baxın, Şiənin tarixi burdan başlayır. Bir dənə də bəhsimiz var idi, nədə? İmamət məqamının nəyində? Yüksəliyində, nübüvvət məqamından üstün olmağında. Baxın, ona ayə varımızdır. Və izibtəla İbrahimə Rəbbi bi kəlimatin fəətəmməhunnə qalə inni zalükə linnası imamı. Hamız bilirsiniz bunu. Allah Həzrəti İbrahimi neynəyəndən sonra, tamam imtihanlardan keçirdəndən sonra dedi ki, ya İbrahim, mən səni indi imam qərar verirəm cəmaata. İnsan kimi insan idi, ondan sonra nəbi kimi nəbi idi, mursal kimi mursal idi, ondan sonra nə oldu? İmam oldu. Bunu hamız bilirsiniz və hamı da bilir. Mən üstündən bunu keçirəm, ancaq burada bir dənə məsələyə işarə eləmək istəyirəm. Həmin bu mövzumuzdakı İslamın nabi imamətdəndir. Baxın, görüm nə deyim sizə. Bir salavat zikrilin. Allahümme salli ala Muhammed Ali. Məhərrəmin əvvəlində dedik Həzrəti Peyğəmbərə ayə gəldi ki, Əntə munzir vəli kollu qovmin had. Ya Peyğəmbər, sən munzirsən və bütün qovmin hidayət eləyəni var. Elə, bax imamət bəhsində, imamətlə nübüvvətin burasına diqqət elə tamam eləyim, hədisin qalanında saxlayacam, oxumayacam. Diqqət eləyin, de imamət bəhsində gələndə ki, qulaq as bir dənə, bir salavat zikr elə, kimin qabağında yer var, gəlsin. Biraz gəlsin qabağa, kimin qabağda, biraz özündən qabağda yer var, ay sağ ol, bir balaca. Arxadakılar da gəlsin ki, da oradan gələnlər bərdə boş yer görüb gəlməsinlər, da orada boş yer görüb otursunlar, məclisin nizamı pozulmasın. İndi mənim də yadımdan çıxacaq, heç bilməyəcəm nədir. İmamətlə nübüvvət məqamı müqayisə olanda neçə dənə şey var dəlil imamətin nübüvvətdən üstün olmağı, biri bu ayədir, biri bu ayədir. Biri bu ayədir və özünüz də bilirsiniz ki, imaməti o birsilər necə tərif elədilər Məhərrəmin əvvəlində dedim. Hətta gəldilər, qail oldular, 50 il bütpərəst olan da imam ola bilər. Allah Teala Həzrəti Musa İbrahim dedi ki, və min zürriyyəti, Allah övladımla da imam qərar verəcəm. Həzrəti Allah da dedi ki, İbrahimə, la yanalı əhdiz zalimin. Bu əhd zalimlara qismət olmaz. Həzrəti İbrahim soruşdu, qalə ya Rəbbi və məni zalimi min vüldülləzi la yanalu əhdik. Allah o mənim övladımla, nəslimdən nə zalimdir ki, sənin əhdin ona qismət olmaz, bu vəzifə ona qismət olmaz. Qalə, Allah cavabında dedi, mən səcədə lisənəmin min duni. O adam ki, bir zərrə, bir saniyə belə mən qala-qala bu təsdiş edib. Onu imam qərar verməyəcəm. Və la əcəluhu imamən, qoymaram o imam ola. Qoymaram öylə imam ola, əbədən. Və la yəsləhu ən yəkunə imaman. O nə qədə də çalışsa, islah eləsə özün, imam olmağa islaha ola bilməyəcək. İmam olmağa islah ola bilməyəcək. Allah bunu İbrahimin cavabında dedi. İbrahim ki istəyirdi, baxın, Allahdan, övladlarından da nə olsun, imam olsun. Dörd dəstəyə bölür əqil insanları. Bir dəstə ki, ömrü boyu heç vaxt günah eləməyib. Bir dəstə ki, ömrü boyu günah eləyib. Bir dəstə ki, ömrünün əvvəlində günah eləyib, axırında eləməyib. Bir dəstə də ömrünün əvvəlində günah eləməyib, axırında günah eləyib. Düz dedim. Bu ki, bu dəstələrin ikisindən ki, Həzrəti İbrahim özü istəməzdi imam olsun. Biri o ki, ömrü boyu günah eləyib. Həzrəti İbrahim heç yaraşmazdı ki, gəlsin desin, Allah bunu imam qərar ver. Çatdırıram bu bir. Bir də övrünün əvvəlində ibadət eləyib, axırında günah eləyib, günahkar kimi dünyadan gedib, onu da istəməzdi. Qaldı iki dəstə. Bir heç günah eləməyənlər, bir də əvvəlində günah eləyib, sonra tövbə eləyənlər. Yenə əqil deyir ki, heç günah eləməyən qala-qala Həzrəti İbrahim o cürə, yəni əvvəldə günah eləyib, yəni tövbəkərin imamı olmağını istəməzdi Allahdan. Heç günah elə, yəni bir Həzrəti Əli ki, heç vaxt günahı heç yuxusunda da görməyib, o qala-qala
Hətta bəziləri ki, 50 ildən sonra neynədilər, cüya İslamı qəbul edədilər, yenə onun imam olmağın Həzrəti İbrahim neynəməzdi? Allahdan istəməzdi. Bu məsələ. Pəs Həzrəti İbrahimin istəyici Allahdan kim idi? Öz yerində məsum özü kimi adamın oturmağı idi. O da İbrahimə axırıncı verilən o vəzifə imamət idi. Deməli, ondan da üstünü olsaydı Allah İbrahimə verərdi. Başa düşdünüz? Deməli, ən üstünü budur ki, Allah İbrahimə verdi. Ən üstünü odur ki, Həzrəti Axirəzzaman Peyğəmbərə verdi. Ondan başqa Peyğəmbərə nübüvvət verilib, risalət verilib, imamət verilib. Ondan üstünü yoxdur, verilməyib. İmama da imamət verilib. Deməli, ən üstünü verilib də. Bu bir dəlildir. Bəli, İslam nabi kivarımız idi, ha? O meyvəli İslam. Deyim sizə, 5-7-8 gün bundan qabaq bir dənə söz demişdim sizə. Demişdim, hidayət iki cürədir. Bunu deyib tamam edirəm da, ayanın hədisi üzü vurma oxumayacağım da, alın, vaxt da keçir. Hə? Dedim ki, hidayət iki cürədir. Niyə bir dənə də dəlil imamətin üstün olmağına? Hidayət iki cürədir. Bir, yol göstərmək, bir mətləbə aparıb çıxartmaq. Soruşuram, Seyid, yasamala necə deyidim? Deyir ilə burdan çıx, fırlana fırlana, düz üzü yuxarı gedib yasamala çıxatsam. Seyid, yasamala necə deyidim? Tutur əlimdən, aparır, çatdırır məni yasamala. Bu ikinci yol, o birisi birinci yoldur. Bunun birinə deyirlər, irai tərik. Birincisinə, yol göstərmək. Ged, çatatsan ora. İkincisinə deyirlər, isal bir mətlub. Mətləbə çatdırmaq, məqsəzə çatdırmaq. Yəni, əlindən tutub, birbaşa aparıb, ünvana təhvil vermək. Bu iki yol oldu, hidayətdən ötürü. Bayaq nə dedim? Əntə münzir vəli kıllı qomin had. Sən munzirsən, sözü çatdıransan, amma hər bir qovmun əlindən tutub aparanı var. Nübüvvət və risalət yol göstərməkdir, imamət əldən tutub aparmaq üçündür. İmamət əldən tutub aparmaq üçündür. O mövzuda söhbət də çoxdur. Çünki imamın Peyğəmbərin vəzifəsi alıb cəmaata çatdırmaqdır. Amma imamın vəzifəsi onu qoruyub və insanların daxili birbaşa təkamülü ilə məşğul olmaqdır. Həzrəti İbrahim, Həzrəti Musa, Həzrəti İsa, Həzrəti Nuh 350 il dedi ki, qulu la ilahə illallah deyən olmadı, getdi, acıq elədi, çıxdı, getdi. 950 il peyğəmbərliyinin 350 ilin dedil qulu la ilahə illallah ancaq la ilahə illallah kəlməsini deməyi tövziyə elədi, heç kim demədi, acıq elədi, çıxdı, getdi. Ondan sonra Cənab-ı Cəbrəl gəldi, qaytardı yerinə. Nübüvvətin vəzifəsi çatdırmaqdır. Çatdırmaqdır, təhsis eləməkliydi, qurmaqdır. Amma onu qoruyub və mənəvi təkamülü insanın qəlbində o bayaq dediyim ağacı əkib becərtmək imamın vəzifəsidir. Ona görə də bu hədisdə deyir ki, innəl imamətə ustul İslamın nabi və fərhus sami. İmamət o bəhrəli, meyvəli İslamın əsasıdır və onun uca olan budaqlardır. Həmin eyni o ayənin təfsiridir ki, dedi ki, fəruha sabit, əsluha sabit və fəruha fissəma. Əsli kötücü sabitdir, budaqları da nədir? Göylərdədir. Bu bizim 10 gün, 9 gün ərzində ümumi imamət barəsində sizə danışdığımız söz. 2-3 mənbərimiz qalıb, o da İmam Hüseyin əleyhissalamın minadəçi xütbəsini inşallah qismət olsa danışacaq sizə. Biz imamətin milyon cümləsindən 2 cümlə bu neçə gündə sizə danışmadıq, hətta ondan artığına qüdrətimiz olmadı. İmamət çox böyük bir işdir ki, onun barəsində Əbu Hənifə yox, Şafii. Şafiidir, qiləli qulli əliyyim mədhə, zikruhu yəxmədu narəm məsədə. Mənə dedilər ki, əlini tərif elə, onu zikr eləmək cəhənnəmin alovun söndürər də, ki, Quranda da ayəsi var, əleyhim narun məsədə. O cəhənnəm əhlinin üstündə şölələnmiş alov var. Deyir, mənə dedilər ki, əlini tərif elə, zikruhu yəxmədu narəm məsədə. Onu zikr eləmək alovlanmış odun eynəyəcək, söndürəcək. Qultullah əqdimu fi mədhim ri'in, qultullah əqdimu fi mədhim ri'in, tələsdiyimlə bəzi sözləri yerəmi, zəllə zullubbi ilə ən əbədə. Deyir, mən dedim ki, siz nə danışırsınız? Şafiə deyir abını.
Ay Şafiiler, bir dənə heç olmasa açın bir imamımızın kitabını oxuyun da. Deyir, mən dedim ki, siz mənə nə təklif edirsiniz? Mən durum o adamı tərif edeyim ki, böyük-böyük ağıllı-ağıllı adamlar onun barəsində zəlalətə düşdülər. Dostundan, düşmənindən. Bir dəstə kafir dedi, bir dəstə Allah dedi. Mən onu tərif eləyə bilmərəm. Amma bir dənə söz deyə bilərəm. Bu şeiri demişəm, sizə eşitmişsiniz. Meyraz gecəsində, bunun hamısı şeirlə deyir. Meyraz gecəsindəki Peyğəmbər getmişdi ora, Allahın məhzərində ürəyi titreyirdi və Həzrəti Peyğəmbər deyir, orada ürəyim çox titreyirdi. Və zəllahi zəhriyyədə. Bir dənə əl qoydu, Allah ən o qüdrət əli, yaratdığı bir əl öz əvəzində gəldi Həzrəti Peyğəmbərin belə sininə qondu, Peyğəmbərə dildarlıq verdi, qəd əhəssəl qəlbu qəd ənbərədə, Həzrəti Peyğəmbər deyir, bundan sonra mənim qəlbimə sərinlik gəldi, həyacanım getdi və mən sakitləşdim. Deyirlər, Şafi, biz sənə dedik, əlini tərif eləyə, Peyğəmbəri niyə tərif eləyirsən? Dedi, mən deyil, əlini tərif eləyirəm. Və əliyyum vazi'un əqdamə fi məhəllim vəzə Allahu yedə. Əli əyağın qoyub o yerə ki, Allah əlin qoymuşdu. Bax, budur imamət. Meyvəli imamət budur. Barrı imamət budur. Allah Muhammed Ali Muhammed xatirinə bizi o imamətdən uzaq salmasın. İbadət taatimizin qəbul olunmağına, əzadarlığımızın qəbul olunmağına, inşallah Roza xanımızın salamatlığına, tamamən burada olanların müşkillərinin həll olunmasına. Bildim, səndən qabaq deyəcək sonra. Hacı Səyyarın da salamatlığına xahiş edirəm. Hamız oturun onun şeirinə qulaq asın. Mən də keçim qayıdıb gəlim, inşallah mən də qulaq asacağım. O başlasın, salamatlığına salavat zikr edir.